Bugün sizi yeni uğurlu nəticənizlə tanış etmək istərdik. Hökmə xanım bizə diş əyrilikləri ilə müraciət etmişdir. Hökmənin 14 yaşı var. Müalicəmiz uğurla davam edir. İstərdik ki, onun da fikirlərini öyrənək. Mən Hökməyəm. Mənim diş əyriliyim var idi və çox breket qoymaq istəyirdim və Vəfa doktorun yanına gəldim və mənə breket qoydu və çox razı qaldım. Dişlərimin indi superdir, çox xoşuma gəlir və hamıya Vəfa doktoru tövsiyə edirəm.